Bizim Gey dedesi günümüz var. 31 dekabr. Gəlin görək. Bu bayram necə meydana gəlib? Bu bayramı kim bizə bəxş edib? 1989-cu ilin dekabr ayının sonları idi. Soyuq gün, şaxtalı hava olmasına baxmayaraq, Azərbaycanla İran sərhəddinə minlərlə insan axışırdı. Bacı və qardaşlar Arazın o tayında olan bacı qardaşları ilə görüşmək üçün tikanlı məftilləri qırır, Araz çayının sahilinə gəlir və bir-biri ilə sanki bir daha bir-birinə qovuşurdular. Bu çox tarixi bir gün idi. Onu demək istəyirəm ki, mən özüm həmin günü, bax, o tədbirlərdə şəxsən iştirak eləmişəm. Bu hadisə sanki bütün dünyaya bildirdi ki, Arazın o tayında da yaşayan insanlar bizim soydaşlarımız Azərbaycanlılardır. Elə həmin vaxtda İstanbulda Türk xalqlarının bir konferansı keçirilirdi və həmin konferansda qərara alındı ki, elə bir gün təyin etmək lazımdır ki, bütün dünya Azərbaycanlıları o günü bir yerə toplaşıb bu bayramı qeyd etsinlər. Bu bayramı bizə bəxş edən Naxçıvan Muxtar Respublikası Ali Məclisinin o dövr sədri olmuş ümumilli liderimiz Heydər Əliyev olmuşdu. 1991-ci il dekabr ayının 16-sında Ali Məclisin qərarı ilə 31 dekabr dünya Azərbaycanlılarının həmrəlik günü kimi qeyd olunması haqqında qərar verildi. Və 1991-ci ildən başlayaraq hər il dekabrın 31-i dünya Azərbaycanlılarının həmrəlik günü kimi qeyd olunur. Hal-hazırda dünyanın 70-dən artıq ölkəsində bu bayram təntənəli şəkildə keçirilir. Əslində bu bayram müxtəlif ölkələrdə yaşayan həmvətənlərimiz arasında əlaqələrin yaradılması, Azərbaycan uğrunda, Azərbaycanın mənafiyi uğrunda birləşmək üçün sanki bir şans idi və həqiqətən də dünya Azərbaycanlıları bu bayramı qeyd etmək üçün hər il dekabrın 31-də bir yerə toplaşaraq bu bayramı qeyd edirlər. Dünyada yaşayan Azərbaycanlıların sayı çoxdur. Lakin bu Azərbaycanlıları bir Azərbaycançılıq ideyası ətrafında birləşdirmək üçün 2001-ci ilin noyabr ayında Bakıda Dünya Azərbaycanlılarının birinci qurultayı keçirildi. Bu qurultay Dünya Azərbaycanlılarının fəallaşması və bir-birinə dəstək olması üçün bir yol açdı. Daha sonra 2002-ci ildə isə uşaqlar, Dünya Azərbaycanlılarının işini əlaqələndirmək üçün Dövlət Komitəsi yaradıldı. Dövlət Komitəsi bu işi dövlət səviyyəsində həyata keçirməyə başladı. Daha sonra ümummilli liderimiz Heydər Əliyevin işini onun oğlu, hazırki prezidentimiz İlham Əliyev davam etdirdi və 2006-cı ildə dünya Azərbaycanlılarının ikinci qurultayı keçirildi ki, bu qurultayda qərarı alındı ki, demək, Azərbaycanın diaspora fəaliyyətini lobbiçilik fəaliyyətinə keçirmək lazımdır. Çünki Azərbaycan türklərinin dünyada sevənləri ilə yanaşı, həm də düşmənləri vardır. Siz bilirsiniz ki, Azərbaycanın ən böyük düşməni onun torpaq verdiyi, yer verdiyi, çörək verdiyi, klas etdiyi ermənilərdir. Erməni lobbisi dünyada Azərbaycanı ləkələmək üçün əlindən gələni edir. Lakin çox fərəhli haldır ki, bugün hal-hazırda dünyanın hər tərəfində yaşayan azərbaycanlılar Azərbaycan xalqının qələbəsini hələ də qeyd etməkdədirlər. Siz bilirsiniz ki, 2020-ci il dünya tarixinə, dünya xalqlarının tarixinə pandemiya ili kimi daxil olmuş və hal-hazırda da bütün dünya ölkələri bu virusa qarşı mübarizə aparırlar. O cümlədən Azərbaycan Respublikasının hökumət orqanları da.
Lakin 2020-ci ili biz çox sevdik. Çünki 2020-ci il bizə zəfər gününü, qələbə bayramını bəxş etdi. 4 günlük müharibə dövründə Azərbaycan ordusu Ali Baş Komandanın əmri ilə erməni işğalçılarını torpaqlarımızdan son nəfərinə qədər çıxarmağa müvəffəq oldu. Düzdür. Bəzi yerlərdə gizlənmiş ermənilər, erməni silahlı birləşmələri yenə də qalmaqdadır. Lakin onlar da son nəfərinə qədər torpaqlarımızdan çıxıb, rədd olub gedəcəklər. Onu deyim ki, bu qələbənin əldə olunmasında Azərbaycanın müzəffər ordusu ilə yanaşı olaraq xaricdə yaşayan azərbaycanlıların da çox böyük rolu olmuşdur. Onlar informasiya mübarizəsində erməni qüvvələrinə demək olar ki, qalib gəlmişlər. Təsəvvür eləyin, bu il biz həm cəbhədə, həm də dünya miqyasında qələbə qazandıq. Haqq sözümüzü dünyaya çatdırdıq. İllərdən bəri işğal altında qalan, 30 ilə yaxın işğal altında qalan torpaqlarımızı geri qaytardıq. Bu bütün dünyada Azərbaycanın haqq iş uğrunda mübarizə apardığını bir daha göstərdi. Prezidentimiz dəfələrlə mətbuat konfranslarında dünyanın müxtəlif yerlərindən gəlmiş müxbirlərin suallarını cavablandırarkən Azərbaycanın nə üçün mübarizə apardığını və bizim qanunu torpaqlarımızın işğalının səbəbini və bu işğalı aradan qaldırmaq üçün Azərbaycanın nələr etdiyini bütün dünyaya bildirdi. Biz bilirik ki, Azərbaycanı bu dünyada dəstəkləyən, sevən ölkələr var və sevməyən də ölkələr var. Əsas odur ki, Azərbaycanın yanında Türkiyə Cumhuriyyəti, Pakistan, İsrail, Gürcüstan, Ukrayna və onlarla ölkələr var ki, onlar Azərbaycanı müdafiə etmiş və dəstəkləmişlər. Biz Azərbaycanlı olmağımızla fəxr edirik. Və bir Səməd Vurğunun bir şeiri var, o şeiri sizin hamınız çox gözəl bilirsiniz. Yəqin ki, mən deyəndə siz də orada deyəcəksiniz. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən. Ayrılar mı könül canına? Könül canına. Azərbaycan. Biz vətənimizi sevirik. Torpağımızı sevirik. Müəllimə, diğer 10 ölkə. Dünyanın harasında yaşamasından asılı olmayaraq, hamımız Azərbaycanlıyıq. Bütün Azərbaycanlıların vətəni Azərbaycandır. Müəyyən səbəblərdən işləmək üçün, oxumaq üçün xarici ölkələrdə yaşayan vətəndaşlarımız Azərbaycan uğrunda orada da öz mübarizələrini davam etdirirlər. Avropada, Avropa qitəsində, Amerikada yaşayan azərbaycanlılar müharibənin getdiyi müddətdə Azərbaycana dəstək olmuş, nümayişlər keçirmiş, mitinqlər keçirmiş, Azərbaycanın haqq səsini dünyaya çatdırmışlar. Bu çox böyük bir uğur idi. Bu uğurun, bu qələbənin əldə olunmasında mən deyərdim ki, dünya azərbaycanlılarının, dünya türklərinin çox böyük xidmətləri olmuşdur. Uşaqlar, biz yeni bir ilə, 2021-ci ilə qədəm qoymağa hazırlaşırıq. Mən arzu eləyirəm ki, bütün türk dünyası 2021-ci ildə qarşısına qoyduğu bütün məqsədlərə çatsın. Dövlətimiz daha da möhkəmlənsin. Azərbaycan dünyanın ən qüdrətli... Mən bir sualım var. Və mən çıxışımı qutarım, sonra sizin suallarınıza cavab verməyə hazıram. Uşaqlar, hal-hazırda dünyada 53 milyona yaxın azərbaycanlı yaşayır. Ən çox azərbaycanlı Cənub Azərbaycandadır. 30 milyona yaxın. Düzdür, İran Molla rejimi onun sayını azaltmağa çalışır. Lakin biz bilirik ki, orada yaşayan azərbaycanlılar bütün say etibarilə digər xalqlardan üstündülər. Təsəvvür eləyin, İraqda 5 milyon azərbaycanlı yaşayır.
Suriyada 3,5 milyon Azərbaycanlı yaşayır. Türkiyə Cumhuriyyətində 3 milyon Azərbaycanlı yaşayır. Ümumiyyətlə, götürdükdə dünya ölkələrində çoxlu Azərbaycanlılar yaşayır. Amerika Birləşmiş Ştatlarında 450 min Azərbaycanlı yaşayır. Fransada 75 min Azərbaycanlı yaşayır. Yəni, sözümün canı odur ki, Azərbaycanlı harada yaşamasından asılı olmayaraq, onların ümumi vətəni Azərbaycandır və prezidentimiz bütün dünya Azərbaycanlılarının prezidentidir. Mən inanıram ki, siz də gələcəkdə Azərbaycanın layiqli vətəndaşları olacaq. Azərbaycanda və yaxud da xaricdə yaşamasından asılı olmayaraq, Azərbaycançılığı bütün dünyada yayacaq və Azərbaycanın adını yüksəltmək üçün mübarizə aparacaqsınız. Bunun üçün birinci növbədə uşaqlar yaxşı oxumalısınız. Dərslərinizdə çox ciddi hazırlaşmalısınız. Valideynlərinizin sözünə baxmalısınız. Millətinizi, torpağınızı və xalqınızı sevməlisiniz. Ofeliya Məmməd, biz də sizin çox sağ olun bütün dediklərinizə qatılırıq. Təşəkkür edirik Ofeliya Məmmə. Mən də elə fikirləşirəm ki, uşaqların da qatqıları böyük olacaq inşallah gələcəkdə. Hətta demək olar ki, bunların avantajları deyək də bizdən daha çoxdur. Azərbaycanı dünya tanıtmağa, deyək ki, bizim Azərbaycançılığı dünya təbliğ eləməyə. Yəni bunların şansları bizdən daha çoxdur. Çünki indiki dövrdən artıq internet vasitəsilə bütün dünya çıxış eləyə bilirlər ki, bizim uşaqların da çoxu, burada olan uşaqların böyük əksəriyyəti artıq eləyiblər. Demək olar ki, Azərbaycanı biz bir aya yaxındır Ofeliya Məmməd. Demək olar nəinki Avropaya, Latin Amerikasına qədər, Amerikanın özü Şimali Amerikaya qədər uşaqlar bütün ölkələrlə əlaqə saxlayırlar. Və bu da bir növ Azərbaycançılığın təbliğidir. Bir növ deməyək, əslində onun təbliğidir. Çünki hesab eləyin, digər ölkələrlə danışırıq, Ofeliya Məmməd. Onları bizim bayrağımıza hazırlaması. Ölkəmiz haqqında uşaqlar görüblər. Bayraqlarımızı necə gözəl formada hazırlamışdılar. Necə gözəl onu təqdim eləyirlər. Azərbaycan dilində müəyyən sözlərini öyrənmək. Nə bilim, Azərbaycanın xəritədə tapmaq, onun mədəniyyətini öyrənmək, paytaxtını öyrənmək. Ümumiyyətlə, bilirsiniz ki, yəni bizim ölkəmiz o qədər də yəni tanınmış ölkələr sırasına girmir. Düzdür? Deyək ki, Fransa qədər bizim ölkə tanınmır, biz deyək, Böyük Britaniya qədər tanınmır. Yəni bu ölkələr qədər məşhur deyilik. Müəyyən ölkələr bizim barədə məlumat almaya bilərlər. Amma bunu da böyütmək bizim öz əlimizdədir. Yəni istəsək bunu daha çox tanıda bilərik. Şəxsən keçən dəfə mən qürur duydum ki, bizim ən azından biz Meksika məktəbindən əlaqə saxlamışdıq. Təsəvvür edin orada Azərbaycan haqqında bilmirdilər heç nə. Amma bizim görüşdən sonra onlar nə qədər məlumatlı olmuşdular. Dedilər, biz xəritədə tapdıq, biz sizin paytaxtınıza baxdıq, virtual səyahətlər elədik. Yəni ən azından video roliklərə falan baxmışdılar və məlumat toplamışdılar. Və bu da həqiqətən qürur verici idi ki, uşaqlar... oranın uşaqları, indi onlar da böyüdü gələcəkdə, bəlkə də nə bilirsiniz, hansısa bir siyasətçi olacaqlar, hansısa bir vəzifə sahibləri olacaqlar, bizim ölkə haqqında nə qədər məlumat bilirlər və gələcəkdə bu siyasətimizə də birbaşa təsir eləyəcək. Çünki onlar uşaqlıqdan bizim uşaqların dostluq əlaqələri yaradırlar və bu dostluq əlaqələrində Azərbaycanlılar onların şuurlarında müsbət bir obraz kimi qalır da bizim orada dostlarımız var. Düzdür. Gələcəkdə siyasət nəticəsində deyək ölkələr arası hansısa münasibət olanda deyək bir erməni tərəf var Azərbaycan. Bunlar ermənilər nə qədər desə də bizim tərəfə onların baxışı dəyişməyəcək. Yox, nə danışırsınız? Biz onları tanıyırıq. Biz onlar haqqında məlumatımız var. Bizim uşaqlığımız deyək yazışmalarla keçib, görüşmələrlə keçib. Onlarda heç bir neqativ hansısa bir xasiyyət görməmişik. Xarakter görməmişik. Yəni o baxımdan da fikirləşirəm ki, uşaqlarımızın da qatqısı böyük ola bilər. O ölkələrlə dostluq əlaqələri yaratmaq və Azərbaycanı təbliğ eləmək, təmsil eləmək, onlara yeritmək və bizim necə humanist olduğumuzu, məsələn biz görüşlərimizdə dinə qarşı tolerantlığımızı göstərirdik. Yəni bizdə fərq eləmir, xristiyandır, müsəlmandır, yəhudidir. Bunların heç birinə fərq qoymuruq. Bizim ölkədə yaşamaq bunların hamısı üçün yəni ən gözəl münbit ölkələrdən biridir. Yəni o baxımdan çox vaxt bizi ermənilərə qarşı qəddar olmaqda filan qırıyırlar. Yəni bunlar hamısı alt üst edir o fikirləri. Yəni bizə qarşı Aynen. fikirləri dəyişir. O baxımdan mən inanıram ki, bizim uşaqlar da bunu inkişaf elətdirmək üçün ilk öncə tariximizi biləcəklər və ikinci də dillərini inkişaf elətdirəcəklər. İngilis dillərini daha mükəmməlləşdirəcəklər və tarixi ingilis dilində dünyaya düzgün formada çatdırmağa çalışacaqlar.
Ve en bu Fervane müəllim. Bəli. Sözünüzü kəsmək istəmirəm, amma bir fikir söyləyim. Bəli, buyurun. Ümumiyyətlə, hansı peşədə olmağından asılı olmayaraq, hər bir Azərbaycanlı öz tarixini mükəmməl bilməlidir. Bilməli yox, mükəmməl. Əgər o tarixi bilərsə, harda olur olsun, hansı konfransda, həkim olsun, mühəndis olsun, fərqi yoxdur. Beş adamın içində erməni bir şəxs orada Azərbaycan haqqında nəsə söyləyəndə, əgər o adamın biliyi varsa, mütləq onun faktlarla qarşısını kəsə biləcək. Əgər bilmirsə, danışa bilməyəcək. Erməni deyəndə ki, Qarabağ bizimdir. Əgər o vaxtı Qarabağ xanlığı haqqında, Qarabağda yaşayan türk etnosları haqqında məlumatı varsa bu adamın, deyəcək ki, Qarabağda erməni adında nə dövlət, nə də bir qurum olubdur. Qarabağ xanlığı olub, Qarabağ xanlığınla da əvvəl bu olub Nadir Şah imperiyasının tərkibində. Ondan əvvəl Səfəvilərin, bunların hamısı türk soylarıdır. Türk, düzdür, adı Azərbaycan dövləti formasında getməyib. Amma türklər dünyaya nə qədər imperiyalar bəxş ediblər. Nadiri nəyə görə Şərqin son fatihi adlandırırlar? Uşaqlarından keçmişik. Çünki Nadir bütün dünya cahangirlərinin arzuladığı Hindistana qədər getmiş və Dehlini ələ keçirmişdi. Böyük bir dövlət yaratmışdı. Və bizim xalqımızın birliyi bu məsələni kökündən həll elədi. Bu Qarabağ məsələsi kökündən həll olundu. İndi bəzi problemlər var. Problem həmişə var. Onu biz bilirik. Amma bütün dünya artıq bizim haqq işində olduğumuzu, öz torpaqlarımızı qutardığımızı və ermənilərin bizim ölkəmizdə işğal olunduğu bu 30 ilə yaxın müddətdə nələr elədiyini bütün dünya gördü. Təsəvvür edin ki, Ağdamı Qafqazın Xarasiması adlandırırlar. Elə bil atom bombası düşüb bura. İndi qoy bütün dünya görsün ki, bu mədəni özünü yazıq, əzilən millət kimi göstədən ermənilər necə bir mənfur insanlardır. Bizim ən belə yaralı yerimiz odur ki, bizim düşmənimiz də düşmən kimi düşmən deyil. Çox alçaq, xain, çörəyin dizinin üstündə olan bir xalqdır. Amma yenə sevinirəm ki, mənim xalqımın vətəndaşları harada yaşamasından asılı olmayaraq həmişə Azərbaycanın Azərbaycançılıq ideyasından hərəkət ediblər. Elə götürək qonşu İran İslam Respublikasında Cənubi Azərbaycanda ermənilərə silah göndərərkən necə ayağa qalxdı Təbriz, Tehran, Ərdəbil, Avropada, nə bilim, bütün dünyada qonşu Gürcüstanı götürək. Sağ olsun Gürcüstan hökuməti öz ərazisindən bir dənə maşın, yük, hərbi yük buraxmadı. Səmanı bağladı. Rusiya samolyotları uça bilmədi. Bütün bunların hamısı bizim dövlətimizin yeritdiyi siyasətin uğurlu nəticəsiydi. Həqiqi mənada. Mən deyərdim ki, bu il, 2020-ci il Azərbaycan tarixinin qızıl səhifəsidir. Qızıl səhifəsi. Məsim olar bir söz deyim. Tahir, sən söz demək istəyirsən. Buyur oğlum. Bəli, müəllim. Fərmanə müəllim, icazə versə deyə bilərsən. Ermənilər şanslıdırlar ki, bizim kimi humanist düşmənlə qarşılaşdılar. Çox düzgün, çox düzgün oğlum. Onlar bizim uşaqlarımızı, qadınlarımızı, Xocalını yer üzündən sildilər, öldürdülər. Amma bizim əskərimiz erməni körpəsini götürüb anası atası atıb qaçmışdı. Ona yemək verdi. Onu götürdü ki, uşaq orada qalıb ölməsin. Bax, bizim millətimiz budur. Biz müsəlmanıq. İslam dinində isə deyir ki, insanı Allah yaradıb və insana da insan sevgi göstərməlidir. Amma neyiniyək ki, bizim belə mənfur düşmənlərimiz var, uşaqlar. Ona görə də biz həmişə ehtiyatlı olmalıyıq. Onlar özdə xristiyandılar, Unutmamalıyıq, uşaqlar. Biz unutmamalıyıq. Biz unutmuşuq deyə bizim başımıza bütün bu işlər gəlibdir. Bir dəfə yadımızda qalmalıdır. Yaxşı, sonra
uşaqların... Uşaqlar, siz də fikirlərinizi söyləyə bilərsiniz. Uşaqlar, siz də fikirlərinizi söyləyə bilərsiniz. Həmrəli gününlə bağlı nəsə suallarınız varsa, həmrəli gününlə bağlı verə bilərsiniz. Hansısa sizə qaranlıq olan məqamlar, nəsə bilmədiyiniz, öyrənmək istədiyiniz. Kim şeir bilirsin? Biraz gözləyək oğlum. Bir dənə gözləyin. Müəllimə görə sözümüzü bitirək. Ondan sonra keçərsiz o hissəsə. Tamam. Gözləyək hələ. Ha, oxuyun Mərvə. Elə bil ki, demək sözümü, yəni bu həmrəylik günü ilə əlaqədar olaraq istəyirəm fikirlərimi yekunlaşdırım. Yekun olaraq demək istəyirəm ki, biz doğrudan da dünyanın ən xoşbaxt xalqıyıq, ən xoşbaxt millətiyik. Necə deyim, hamımız bir olduq, bir olduq, hər şeyi unutduq. Olur ki, insanın nəsə işi düzü olmur, nədənsə, kimdənsə narazı qalır. Vətən yolunda hamımız bir olduq, bir olduq, güclü olduq. Prezidentimiz demişkən, dəmir yumruğumuzla düşmənin başına əzdi. İti qovan kimi qovdu. Əsas budur. Biz 2021-ci ilə alnı atıb uzaq giririk. Yaşasın bizim prezidentimiz. Çox düşün. Yaşasın adamım. Yaşasın. Biz Azərbaycanlıyıq. Bəli. Məni də deyəsəm, sizlə təşəkkür edirəm. Məllimə, bizim prezidentimiz humanist adlı bakaraq ermənilərin pis sakinlərini ateşə tutmadı. Amma onlar Gəncə terrorun Ermənistan biz çökürdü. Nə qədər insanları qətlətdirdilər? Uşaqlar, bir-birinizə sözünü kəsərək danışmayın. Bir-bir. Yaxşı uşaqlar, bir-biriniz sözləriniz bir-birinə qarşı. Uşaqlar, həmrəylik də elə qısa anlayışını versək, həmrəylik nə deməkdir? Əllimə, mən həmrəylik kimi şeir yazmışam. Gözdə uğur, növbəni gözdə uğur. Məllər qarşısınız, bura deyəcəklər. Deməli, uşaqlar, həmrəylik sözündə onun mənası oldu. Yəni, bir olmaq və bütün millətin bir yerə, bir fikir arxasında bir durmalı, bir məqsədi bir amalı olmaq bunun özü həmrəylikdir. Yəni, biz də bu müharibə ərəfəsində bu il onu gördük ki, həqiqətən millətin həmrəliyi var. Bugün boşu-boşuna təyin olunmuyor. Bugün boşu-boşuna qeyd olunmur. Çox sağ olun, Ofeli müəllimə. Təşəkkür edir ətrafı məlumata görə. Həqiqətən çox maraqlı oldu, xoş oldu dinləmək. Belə müəllimlərimizdən var, yenə Aytən müəllimə var bizimlə. Aytən müəllimə, sözünüz var sizin də bugündən. Mənim də bu həmrəli günüm ilə bütün xalqımıza, dünya Azərbaycanlılarını təbrik edirəm. Yəni, həmrəylik demək, birlik deməkdir. Bizim bu millətimizi birliyə, həmrəyliyə aparan əsas amil millətin azadlıq sevgisi. Yəni, bu istək bu millətin içindən həmişə gəlib. Yəni, Elçibəyin bir söz var, deyir, bu millətin azadlıq sevgisi onun din vurğusu qədər müqəddəsdir. Yəni, bu 88-89-cu illərdə başlayan bu hərəkatı nəhayət bizim 89-cu ildə o taylı bu taylı Azərbaycanı birləşdirməyə apardı və bu 89-cu il 31 dekabrda Arazda o sökülən sərhədlərin sökülməsində mənim atam da orada iştirak eləmişdi. Yadımdadır ki, gecə yarı hətta o məhdirlərdən evə də gətirmişdi. Yəni, onu deyim ki, bu azadlıq istəyi bizə babalarımızdan miras qalmışdı. Yəni, hətta 1918-ci ildə belə Müsəlman Şərqində ilk olaraq Məmməd Əmin Rəsulzadənin başçılığı ilə Azərbaycan Demokratik Cümhuriyyəti yarandı. Yəni, Müsəlman Şərqində ilk cümhuriyyət yarandı. Xalq, hakimiyyəti xalqa verdi, xalqın ixtiyarına verdi. Və bu istək sönmədi bizdə. Nə qədər Sovetlər İmperiyasına qalsaq da, biz nəhayət 88-89-da bu azadlığımızı qazandıq. Və biz bu birliklə, Allah qoysa, inşallah, bütöv bir Azərbaycan olaraq dünyaya yenə günəş kimi doğacaq. Mən buna inanıram. İnşallah. Təşəkkür Aytən müəllimə. Fatimə müəllimə sözünüz var, uşaqlara deyəcək. Bəli, Əfəli müəllimə. Deyirəm, elə biz bir günəş kimi doğmuşuq. Doğacağıq ki, gələcək zamandadır. Biz bir günəş kimi doğmuşuq bütün dünyaya. Yəni, artıq biz birik. Gözü gözü deyənlərdə gözü çıxsın. Bizim belə Amin. Ofeliya müəllimə. Amin.
bütün olarak bizim Cənubi Azərbaycanımız da var axı. Yəni biz onu deyirəm. Mən onu da Aytən, Aytən. Mən sənin o fikrini nəşərləyəm. Sən 5-ci sinif uşaqlardan soruş, 6-lardan soruş. Mən hər dəfə dərsimdə deyirəm ki, uşaqlar, gün gələcək, bəlkə mən görmədim. Amma siz Vahid Azərbaycanı görəcəksiniz. Təbriz, Azərbaycanın paytaxtı Bakı kimi bizə doğmadır. İnşallah o vaxtı, əgər siz görsəz, onda deyərsiniz ki, bizim bir müəllimimiz var idi. O bizə deyərdi ki, Azərbaycan birləşəcək. Allah ona rəhmət eləsin. Mən bu sözləri bütün siniflərdə demişəm. Amma ən böyük arzum odur ki, mən Azərbaycanı bütöv görüm. Necə ki, Qarabağı işğaldan azad olunmasını inanırdım və hər dəfə deyirdim, uşaqlar, biz azad eləyəcəyik, mütləq eləyəcəyik. Bax, onu gördüm. Allah ömür versin, inşallah onun birləşməsini də görürüm. Ofeliya müəllimə. Ofeliya müəllimə. Həmişə fikirləşirdik ki, həmişə fikirləşirdik ki, Qarabağı görmək görəsən bizə qismət olacaq. Həmişə uşaqlara deyirdik ki, biz görmədik, bəlkə siz görəcəksiniz. Bilmək olmaz ki, Ofeliya müəllimə. İnşallah ki, görərik. O günü də görərik. Minalar təmizlənə qədər. Minalar olsun ki, Qarabağ aldı. Şükürlər olsun. Fatimə Məlmə, sözünüz var. Axşamınız xeyir, əziz kolleqlar, əziz uşaqlar. Mənə elə gəlir ki, tarixçi müəlliməmiz Ofeliya müəllimə o qədər hər tərəfli və həmçində kolleqam Aytən müəllimə müəyyən həssas hisslərimizə toxundu, toxunası bir çıxışlar elədilər və mən yalnız əziz uşaqlara savadlı, elmli, təhsilli, dünya görüşlü olmağı arzu edirəm ki, onlar bu keyfiyyətləri özlərində mənimsədikcə həmrəy də olacaqlar və vətəni irəli aparacaqlar. Hamınıza uğurlar, hamını təbrik edirəm bu bayramla münasibəti ilə. Təşəkkür edirəm. Sağ olun. Sağ olun. Təşəkkür Ofeliya müəllimə. Həqiqətən çox minnətdaram müəllimlərimizə. Uşaqlara demişdik Ofeliya müəllimə bugünlə bağlı vətənpərvərlik şeirləri çox uzun olmaq şərtindən dedik ki, hər hansı bir vətənpərvərlik şeiri. Bu dənə mikrofonu bağlayaq. Mən səsinizi görürəm mən burdan. Hər kəsə söz verədi. Onlar ona görə də mikrofonumuzu bağlayaq ki, səslər yayılmasın. Səliqəli şəkildə tədbirimiz davam eləsin. Ofeliya müəllimə demişdi ki, bu uşaqlar bu günlə bağlı biraz patriotik deyək, vətənpərvərlik mövzusunda şeirlər desinlər. Uşaqlar çox uzun olmamaq şərti ilə uşaqlarımıza söz verək. Necə deyirsiniz? Başlasınlar, hə? Əla. Tamam. Biz də biraz indi ruhumuzu uşaqların şeirinə dincəldək, deyək. Okan, başlayaq sənlə. Okan. Oldu mənə. El bilir ki, sən mənimsən, yurdum yuva məskənimsən, anam doğma vətənimsən, ayrılar mı könül canın Azərbaycan, Azərbaycan. Mən bir uşaq, sən bir ana, odur ki, bağlıyam sana, hangi səndə, hangi yana. Hey utsam da yuvam sənsən, elim, günüm, obam sənsən. Çox keçmişəm bu dağlardan, doğumuna gözlü bulaqlardan, eşitmişəm uzaqlardan, sakit axan arazları, sınamışam dostu yarı. Çox sağ ol. Təbii səndən gün düşən. Okan, apıraq bir yəqin ki, oxumayacaqsan, hə? Tamam, çox sağ ol Okan. Təşəkkür edirik. Uşaqlar, digər uşaqlardan kim var istəyən? İndi. Mən deyim. Hər kəsin adı var burada. Sözü verir İnciyə. Uşaqlar, hər kəs mikrofonu bağlasın. Sözü verir İnciyə. İnci, buyur. Mən mahnı çalmaq istəyirəm bugün. Nə gözəl. İnci, buyur. Dinləyək səni. Laçındır mahnı. Mahnının adı Laçındır. Nə gözəl, nə gözəl. Dinləyək.
Aferin İnci, aferin. Çok sağ ol, çok sağ ol İnci. Teşekkür ederim. Her gün aferin. Çok güzel. Ben Lahmetov Kaya. Ellerinizi kaldırın. Ben ellerinizi görürüm uşaqlar sizin. Lahmetov Kaya diyebilirler. Hay aldım. Mikrofonu bağlayam. Herkes elini kaldırsın. Ben buradan görürüm. Demeli, burada kuş ayrılır. Sözü verin. Uşaqlar bir gün gelirim. Ben deyim. Uşaqlar, ben deyim sözü deyen uşaqlar kaldırılmayacak. Bir dakika ellerinizi kaldırın. Ben görürüm buradan. Tamam. Ellerinizi kaldırın. Müəllimə. İmkanım. Ellerinizi kaldırılır. Tamam. Burada el işarəsi var. Oradan baxa bilərsiniz. Deməli uşaqlar, el kaldıran yoldaşlarımızdan kimler var? Ləman Muradova. Ləman şehir demək istəyirsən, buyur. Ləman. Ləman Muradova adından qoşulan. Okey, tamam. Xanım Salayeva. İndi saysaq saya sıxmaz. Daha neler neler oğurlanıb. Yer üstündə xəzinələr, yer altında dəfinələr oğurlanıb. Qoca millət, hər andımız, amanımız, əgər varsa, zərrə qədər imanımız, imanımız vətən desin. Çok sağ ol. Sağ ol, sağ ol kızım. Teşekkür hanım. Ləman Muradov mənim. Kim? Ləman Muradov. Bilmirəm, ad qeyd olunub Ləman Muradova. Kimdir? Ləman Muradov. Tamam. Muradov. Buyur, Ləman Muradova. İndi bizim ölümlə çarpışan çağımızdır. Ölüm boğazından yapışan çağımızdır. Ölümlə tərcüməsiz danışan çağımızdır. Qılınc qa vətən oğlu bizi vətən çağır. Bu ölüm qan yoldur. Ölümdən qanından keçir. Bir qolda qıvrılıb Azərbaycandan keçir. Dövran bizdən bac alır. Şöhrət bizdən yan keçir. Qılınc qa vətən oğlu. Sağ ol. Mikrofonu tamam. Melisa da bir şey desin. Melisa. Melisa'mız. İngiliz Melisa elini kaldırıp. Melisa harda? Bir şehir dedin İngiliz dilinde Melisa. Çok istiyorum onların sesini işitim. Melisa, Nihal demek istiyorlar bunlar mesela şehir. Ben demek istiyorum. Tamam gelirim. Demek istiyorsunuz Melisa, Nihal. Ama Nihal demek istiyor. Zeki gelirim. Ben de demek istiyorum. Süreyya hardadır Süreyya? Fərmanə müəllimə. Fərmanə müəllimə. Bir Zəhra adında qız var, Zəhra. O Zəhra şeir desin. Zəhranı mən görmək istəyirəm. Sizin sinifdə 5 adada Zəhra. Zəhra eşidirsən, o filmə mən. Müəllimə deyə? Yox, yox. 5 adada Zəhra. 5 adada Zəhra. Yox, burada o filmə mən. Yox. Zəhra heç bir dərslər bu çoxdur axı. Şeiri deməmişdən qabaq sinifinizi təqdim eləyin. Bilmirik hansı sinifdəndir. Uşaqlar Arzu. Arzu ilə davam edək. Arzu. Arzu əl qaldırmışsa şeir demək istəyirsən. Salam, mənim adım Arzu. Arzu demədi, Arzu dedi. Arzu, Arzu. Arzu. Bu gün gələk hər anımız, anımız vətən desin. Qılıncımız, qalxanımız vətən desin. Ölənlərin əvəzinə qalanımız vətən desin. Afərin. Əhsən. Afərin Arzu, amma ekranını bağladın sən kameranı. Səni görə... Mən oxuya bilirim. Tamam, Qasımla davam eləyək. Qasım, buyur. Mən də oxuyacağım. Mən şeir hazırlanacağım. Buyur, buyur, eşidirik. Buyur, eşidirik. Sadə 5A. Qalansın ocaqlar Oğuz əlində. Toy birin toplansın elin oğulları. Köroğlu qayıtsın qırat belində. Birləşsin vətənin qəhrəmanları.
Azad ölkənin övladıyıq biz. Vətənlə döyünür ürəklərimiz. Aferin. Əksən. Qasım çox yaxşı uşaqdır. Tarixdən də çox gözəl cavab verib mənə. Mən də öz yazdığım şeiri deyə bilərəm. Yaş şagirdlərimdən biri. Onlar mən deyim. Tamam. Tamam uşaqlar, bir hər kəsi görürəm. Yerdən demin, hər kəs deyəcək. Yaxşı, növbətlə, növbəylə danışalım. Burada əl qaldıranlardan biri Nərimanlı Azadə yazıb, amma yəqin ki, Azadənin qardaşıdır, hə? Buyur, buyur, şeir demək istəyirsən. Başınızın üstündə Məmmədəmin bayrağı, güllə qorxar icitdən, güllə tutar qorxağı. Neçənci sinif adın? 5-ci. 5-ci adın nədir? Səid Nərmanlı. Səid Nərmanlı. Ay, çox gözəl. Tamam, davam eləyirik. Digər. Digər uşaqlarına uğur, davam elə. Müəllimə mən. Uğur, eşidirik. 5A sinif mən, 5A sinifinin şagirdi Əliyev Uğuram. Bu gün isə öz yazdığım şeiri sizlərə təqdim edirəm. Qəhrəman generalım Polat Həşimov. Ey qəhrəman generalım, yerdə qalmayacaq sənin qanın. Məğlubdur erməni zalım, qəhrəman generalım. Qisasını aldı Cəbrail oğlun. Generalım, niyə sən şəhid oldun? İnsafsıza insan oldun, qəhrəman generalım. Heyif, görmədin düşmənin acizliyini, acizliyə layiqliyini, qəhrəman generalım. Həm igidsən, həm də mərdsən. Erməniyə bir dərdsən, sən uca bir zirvəsən, qəhrəman generalım. Ay, sağ ol Uğur, afərin. Həlal olsun, həlal. Afərin Uğur. Özüm yazmışam bu şeiri müəllimə. Çox gözəl Uğur, sevindim. Valla, əhsən sənə oğul, əla. Məlumlu şeir qururuz, qurmaq olar ki. Mənə biz deyə bilərik, ikimiz eyni. Adəmlə davam edirik, Adəm eşidirik səni. Adəm, əl qaldırmısan? Səsin gəlmir, Adəm. Salam, əlmə. Salam. Neçəndi sinif? Sinifini de. 6-cı sinif. 6-cı sinifi. Aha, buyur. Mənə vətənə ait şeirim deyir. Buyur. Vətən yolunda qurban da oğul, oğul vətənə qurban da oğulur. Gör necə qəribə doğulmuşuq biz. Bir vətənimiz var, bir də ürəyimiz. Maşallah. Çox sağ ol, Adəm. Təşəkkür edirəm. Nəhmət ol xəyal deyə bilər. Gəlirəm, oğlum, bir dəqiqə. Nə, oğlan xəyal, denəm. Hə, vətən yolunda qurbandır oğul. Oğul vətənə qurban doğulur. Gör necə qəribə doğulmuşuq biz. Bir vətənimiz, bir ürəyimiz. Ürəkdə qüdrətə, hikmətə bir bax. Vətən havası ilə döyünər ancaq. Çox sağ ol. Sağ ol. Sağ ol. Mən deyəmələm. Nəzrin deyəsən, Nəzrin əl qaldırıb şeir demək istəyir. Mən olar mən deyəməsin. Heç kim deməsin, mən hər kəsi görürəm. Heç kəs mən deyim deməsin. Bəli, bu. Səndən mənə bir ömürlük xatirə, məndən sənə nə qalacaq, nə bilim. Çətin bir də daş üstə, daş bitirəm. Niyə uçdu bu qalacaq, nə bilim. Damağımda bal sevdanın turşadı. Uşaq ağlım, inadım qurşadı. Nə hönkürdü bu naqaflı qurşadı. Kimə dedim, dedi ancaq nə bilim. Sağ ol. Təşəkkür edirik. Mənə biz deyə bilərik. Bəli. Fatimə eşidirəm. Mən olarım deyirəm. Fatimə, uşaqlar bağlasın hər kəs mikrofonu. Adım Məmmədli Fatimədir, 5 sinifindən. İndi saysaq saya sığmaz, daha nələr oğurlanıb, yer üstündə xəzinələr, yer altında dəfinələr oğurlanıb. Qoca millət hər andımaz, amanımız, əgər varsa zərrə qədər imanımız, hər yaxşımız yamanımız vətən desin. Çox sağ ol, Fatimə. Çox sağ ol, qızım. Sevda. Bəli.
5A sinifindən Sevda Əliyeva. Sevda səsin gəlmir. Sevda səsin. Sən bu günə Heydər babadan yaşa var ol hər zaman Yavda səsin qırıldı qızım, işitə bilməlisən. Yavda. Müəllimə olar mən deyim. Sevda səsi qırıldı, eşidə bilmədik Sevdanı. Müəllimə olar mən deyim. Yavda, bizi eşidirsən. Hə, tamam, Sevdiyə bir də geri qaydarıq. Aysu. Müəllimə olar mən. 5A sinifindən Aysu. Qurban oğul. Oğul vətənə qurban doğulu, gör necə qəribə doğulmuşuq biz. Bir vətənimiz, bir ürəyimiz, ürəkdə qüdrətə, hikmətə bir bax, vətən havası ilə döyünlər ancaq. Sağ ol, sağ ol qızım. Pervanə müəllimə, orada iki oğlan var, iki qardaş. Bəli, bəli. Kimdir görüm, biləməm, bir-bir gəlirəm, görüm. Bəli, biz. Biz xorla danışacağıq. Biz xorla danışacaq. Danışacaqsınız, tamam. Yaxşı, mən İsmail Hüseyin 5-də sinif şagirdi. Mən 4-də oxuyuram. Tamam, danışın görək, xorla deyir oxuyacaq. Vətən məni yetişdirib bu ellərə yolladı Bu torpağa qurban deyib Allah ismaladı Boş oturma çalış dedib Mət elə vətənə Südüm sənə halal olmaz Sən başəysən düşmənə Marş irəli Hey marş irəli Azərbaycan əskəri Dönməz geri, hey dönməz geri, Azərbaycan əskəri. Yorğanımız vətəndaşı, yorğanımız qar olsun. Bu yastığımız qar olsun. Biz bu yolda dönər olsak, namus bizə ar olsun. Nə gözəldir ölmək bizə, sevimli vətən üçün. Yanar ürək yurt eşkilə daima için Marş iləri, hey marş iləri Azərbaycan ümid olan, uğurla ümidə də söz verin Onlar da görə bəlkə şey deyəcəklər Mən desəm olar Aha, ümidə də söz verək Ümid Mən Ümid Paşazadə 5A sinifimdən. Salam Azərbaycan oğlu, salam ağa qardaş. Həmrəylik bayramın mübarək olsun. Yetər təşləmişik, gəl olaq sizdən. Həmrəylik bayramın mübarək olsun. Qalx ayaqa sil gözünün yaşını. Daha bəsdir artıq diş tut başını. Ulu öndər qoydu təməldaşını. Həmrəylik bayramın mübarək olsun. Zəncəzur Naxçıvan, Təbriz Qarabağ. Bu birlikdən gətir bizə bir soraq, başının üstündəki üç rəngli bayraq, həmrəylik bayramın mübarək olsun. Ay, sağ ol. Əysən olur, Əysən. Aferin. Mən desəm olar. Mən olar, mən deyim. Niyat, bağlayaq mikrofonu. Gözləyək növbəmizə. Musa, eşidirəm. Musa eşidirik səni. Eşidirik. Musa. Eşidirik. Toxunmasın bu yurda. Bir an toxunmasın bu yurda. Bir an düşmən nəfəsi gəlsin minalardan Allahu Ekber səsi. Minarələrdən. Bəli, minalardan Allahu Ekber səsi. Sağ ol oğlum. Çox gözəl. Səf o. Səf oldu. Allah səni saxlasın. Burada bu deyəsən Aysel'dir, hə? Aysel. Aysel'dir bu Yusif adı yazılan. Uşaqlar. Əli, müəllimə, mən desəm olar. Buyur Aysel qızım. De. Vətən adlı ocağı hər gün isinmək gərək. Bu torpağın yolunda torpağa dönmək gərək. Çox sağ ol. Tamam, uşaqlar kim var burada? Zəhra. Zəhra da çıxış eləmək istəyir. Buyur Zəhra. Torpağın üstünə kölgələr salan,
Mənim varlığımın cilası bayraq, zəfərdən doğulmuş Göytürkdən qalan, qurdbaşlı bayrağın balası bayraq. Yeri gəlmişdən oku elə Məlmə. Deyim ki, Zəhranın atası bu dəqiqə Şuşadadır. Onun atası da döyüşlərdə iştirak edir bir zabit kimi. Bu dəqiqə Qəhrəman döyüşlər, döyüşlər başlayandan ta ki indiyə qədər hələ ki müharibə bölgəsindədir. Yəni bu dəqiqə atası da döyüşlərdə. Məlmə mənim də daim Şuşadadır. İnşallah ki, sağ salamat qayıdıb gələrik. Allah korusun inşallah. Amin. Amin. Bitti müəllimə. Ramin, Raminə davam eləyək Raminlə. Çox sağ ol Zəhra. Mən Ramin İmanzadə 5A sinfindən. Azərbaycanlıyım. Sən mənə anasan, anamdan əziz. Sən mənə məhəbbətim dənizdir dəniz. Ömrünün bir anı keçməz sənsiz. Ey mənim varlığım. Qəlbim, vicdanım. Mən sənə qurban, Azərbaycanım. Ramin, sən çox yaxşı uşaqsan. Mən səni tarixdən tanıdım. Sənə 5 yazdım bu gün. Yadındadır mı? Nə gözəl. Mən onlar mən də deyim. Nə gözəl, nə gözəl. Deməli, gəlirik. Uşaqlar, bir-bir gəlirik. Görün, Nürəddin, bir deyəcəksən. O, sən də buradasan, Zümrüt. Aa, Zümrüt yaxşı qızdır, qoy desin Pərvanə müəllimə. Zümrüt tamam, gəlirik Afəli müəllimə. Bir dəqiqə. Nürəddin sözün var idi. Bəli, ona mən deyim. Ona mən deyim. Bəli, buyur. Adımın mənasını öyrədi nənəm mənə. Ömür boyu borcluyam ana yurdə vətənə. Hanım hərdə deyir ki, sən balaca qoçaqsan, böyüyəndə tanınmış general olacaqsan. Babamdan eşitmişəm, icidə alqışlanır. Generallıq yolu əsgərlikdən başlanır. Düzdür, düzdür. İnşallah. Hangi var? Hey, Afiyet Hanım, bir de Zümrüt de diyesen sözün var. Zümrüt, Zümrüt bizim yedinci sınıfta şagirdimizde. Zümrüt 8. 6 B. Zümrüt. Yo yo 7. He, Zümrüt başka Zümrüt. Zümrüt. Ben sizin Zümrüt. Yok bilmiyorum. Ben tanış geldi Zümrüt'ün Simas. Zümrüt hangi sınıf? Ben 4 B'de evvel okuyordum. Ha, şimdi 6 B'de sen. Tamam. 6 B'de. 6 B'de. Ben resteydim. Zümrüt de. Tamam. Ha, qoparmayın şəhid adlı yaramı. Düşmənlər duymasın bu fəryadımı. Bilmirəm sevinim ya ağlayım mı? Adın tarixlərə yazdı şəhidlər. Haqqın dəryasına qalxdı şəhidlər. Ay ana, saçını dərddən ağartma. Gəlib gedənlərdən oğlunu sorma. Qara bətim deyib yanma ağla, yanma alışma. Adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Ha, o gözəl qızım, çox gözəl. Əhsən sənə. Sən mənim ən yaxşı şagirdimsən. Çox sağ ol. Aha, əsli eşidək səni də. Mən 4C sinif şagirdi, Cürabatın Məmmədovanın sinifindən. Çox gözəl qızım, buyur. Üç rəngli bayrağın kölgəsində mən. Qaraca torpağı vətən görmüşəm. Zəfər güllərinin dövrü qədimdən bayraq ışığında bitən görmüşəm. Bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurduma öz hakimliyim. Nə gözəl, çox sağ ol. Əhsən. Çox sağ ol. Əhsən. Nuray da balaca qızımızdır. Şəfəq müəllimənin qızıdır. Şey demək istəyir. Nuray, buyur. Mənim adım Nuray. Üçlü sinifində oxuyuram. Vətən mənim bu günüm, sabahçı toy düğünüm, haqqım var ki öynüm, Azərbaycan deyəndə ürəklərdə döynüm. Afərin Nuray, afərin. Üçüncü sinif şagirdi. Əhsən. Elə məlum. Hə, tamam. Davam eləyək uşaqlar. Kim var? Əsli davam elədi. Uğur. Uğur İbrahim. Pərvanə müəllimə. Bəli. Əl qaldırmaq Zoom-da necə olur? Bilmirəm uşaqlar, orada baxın. Mən bilirəm, mən qaldırmışam. Məlumə çatdan girirsən, aşağıdan. 3 nöqtəyə basırsan, 3 nöqtəyə. Orada ən birinciyə. Ha, uğur, eşidirəm. Eşidirik daha da olur, bağışlayın. Mən olur, mən deyim. Ləbləb dəstək istəyirəm özümü hələ. Çox sağ olun. Nəhayət, xilas oldun zülmət səmadan. Ulu öndər qurtardı səni bəladan. Əmanətsən bu günə Heydər babadan.
Yaşa var ol her zaman Azerbaycanım. Yaşar o şerefli müdrik siyaset. Pozulmuyor vətəne, xalqa sədaqət. İnamlı əllərdəsən, güclüsən əlbət. Yaşa var ol her zaman Azerbaycanım. Göz dağıdır düşmənə, Ramil tək igid. Dastanıdır dillərin mübariz Fərid. Uğrunda candan keçib, oldurlar şəhid. Yaşa var ol, hər zaman, Azərbaycan. Çox sağ ol, təşəkkür. Sonra növbəti uşaqlar kim istəyirdi? Elmira. Gördüm, Banu, gələcəm Elmira. Mənim uşaqlar şeir deyən uşaqlar zəhmət olmasa əllərinə şans salsınlar. Mən onlar mən deyim. Uşaqlar şeir deyən uşaqlar əllərinə şans salsınlar. Mən yarım saatdan görürəm, görürəm. Sevda, sən də əl aşağı sal. Tamam. Əllim onlar mən bacımda. Kimlə də? Heydər Əliyev ait şeir deyir. Elmira. 5A sinifinin şagirdi Elmira İbrahimovayam. Vətən nədir? Vətən nədir anlayana ana deməkdir. Ana nədir bizə vətəni anladan. Vətən nədir ümid yeri, ümman yeri ümid deməkdir. Ümid nədir bizi sabahlara aparan. Vətən nədir Qarabağdır, Təbrizdir. Çünki onlar vətən üçün can deməkdir. Sən soruşsan ki bu vətən nədir? Bil ki vətən Azərbaycan deməkdir. Sağ ol kızım. Sağ ol, çok sağ ol Elmira. Esma. Mənim bacım da şeir bilir, onlar desin. Onlar ki, əl qaldırasınız, uğur. Əl qaldırın, uşaqlar, səslə qarışması birbirine. Esma, buyur. Esma. Əlizadə Esma. Esma, əlini qaldırmışsa, şeir demək istəyirdin kızım. Danışın. Bəli, hansı sinif? Bəli. 5A-dır deyəsən Esma. 5A, Esma. Mən sinifimdə. Esma'lı hələ birinci dəfə görürəm simasını. Buyur Esma. Buyur Esma. El bilir ki, sən mənimsən, yurdum yuvam məskənimsən, anam doğma vətənimsən, ayrılar mükənin canından, Azərbaycan, Azərbaycan. Mən bir uşaq, sən bir ana, odur ki, bağlıyam sana, hangi səmtə, hangi yana, heç sanda yuvam sənsən, elim günüm, obam sənsən. Çox sağ ol, Esma. Təşəkkür. Digər uşaqlardan kim var? Məlim olar, mən də əlini qaldıran. Məlim Nihat Əskərov. Nihat Əskərov. Nihat Əskərov. Mən deyim. Nihat Əskərov. Mən deyə bilərəm mənə. Məlimə. Nihat Əskərov. Məlim olar, mən bacımda deyim. Məlimə. Uşaqlar, bir dinleyin və xüsusən Uğur, dinleyin məni. Uşaqlar, bu tədbir Uğur, dinlə məni, xahiş edirəm, dinlə məni. Dinleyin məni. Mən burada əlləri görürəm və hər kəsə söz veriləcək uşaqlar. Növbəmizi gözləyək, digər yoldaşlarımıza qarşı hörmətsizlik eləmək. Olar və növbəmizi gözləyən, zəhmət olmasın. Davam elə, Nihat. Mən Nihat Əskərov 5A sinifindəyim. Bizi vətən çağırır Məmməd Arazın şeydə. Bu yolda əylənə ölüm haqqdır deyirik. Əbədi məzarımız bu torpaqdır deyirik. Vətən göyü dəyişməz, göy bayraqdır deyirik. Qılınc qab vətən oxu bizi vətən çağırır. Bu səhrə məhkəməsi bu onun qərarıdır. Bircə addım arxada son ümid divarıdır. Bu yurtda yaşamağa haqqı yox fəraridir. Qılınc qab vətən oxu bizi vətən çağırır. Çok sağ ol. Banu, davam edin kızım Banu'yla. Mən deyirəm, torpaq istəyirsən sən indi məndən, torpaq istəyirsən sən indi məndən, bu necə qardaşlıq, yoldaşlıq oldu, özgə torpağına göz qoymaqdan sənin neçə dəfə gözün oyuldu, sənə dərs olmadı yenə də bunlar, yoxsa tökülməyə artıq qanın var. Sağ ol, Banu. Mənim olar, mən lazım. Leyla, Leylanın əlini görürəm. Leyla, simanı görmürük.
kameranı aç. Ben şehidler Bəxtiyar Vahabzadənin şehrim. Qatil gülləsinə qurban gedərkən gözünü sabaha dikdi şehidler. Üç rəngli bayrağı öz qanlarıyla vətən torbağına çəkdi şehidler. Tarixi yaşadıb diləyimizdə bir yumruğa döndük o gecə bizdə. Yıxıb köləliyi ürəyimizdə cəsarət mülkünü dikdi şehidler. İnsan insan olur öz hünəriylə, millet millet olur xeyr işəriylə. Torpağın bağrına cəsədləriylə azadlıq tumunu əkdi şəhidlər. Sağ olun. Sağ olun. Təşəkkür. Nurlan görürük. Burada Nurlan kimdir? Nurlan. Əlini qaldırıb. Mən. Aha, buyur oğlum. Çox sevirəm ana yurdu. Çox sevirəm ana yurdu. Kəndi sinifdəsən Nurlan. A sinifdənsən. İkinci sınıf. Ne gözler, 200 numaralı. Maşallah. Çok sevirəm ana yurdu. Çok sevirəm ana yurdu. Yurdum sinəmdəki candır. Ali baş komandan demiş, Qarabağ Azərbaycandır. Mən de deyim, sen de söylə. Qış fəsli yurdum bahardır. Bunu bütün cahan desin, Qarabağ Azərbaycandır. Ne güzel. Əhsən. Çok güzel. Aferin, aferin. Tamam Eliyay, uğur bacına de, şehir desin. Buyur kızım. Bir ışık doğdurdu. Neçenci sinif dokursan? Neçenci sinif dokursan? Adın nedir? Tanıyak seni. Məktəbə qədər birinci sinif. Ay Allah. Ay maşallah. Məktəbə qədər deyirəm. Güzel, tamam. Tamam elə kızım. Adım Əliyeva Nuray. Labahtım Əliyeva. Çok güzel. O vətənə gələndə səs verdi millətinə, söz verdi millətinə. Yaratdı Azərbaycan, huzur dolu bir məkan. Öptü ulu bayrağı, öptü Quran kitabı. Azərbaycan adını, Azərbaycan adına. Yaydı dünyalara millətlər sırasında, qəvimlər arasında. Sən ne edersin? Vadət çəkdirdi qaylara, daşlara, işlədi taşlara, elin qan yaddaşını unutmadı heç zaman. Əhsən qızım. Millətlərə göstərdi Azərbaycan hünəri, Koroğlu cəsarəti, bir nizami hikməti, düşmənlərə sözü ilə böyük zərbələr vurdu. Elin verdi gəncliyə, yetirdi kamilliyə. İndi də yaşayır o millərcə ürəklərdə. O ürəklər səninlə döyünür ulu öndər. Neçə ürək səninlə öyünür ulu öndər. Əhsən qızım. Bu əzbər dedi ha bu uşaq, əzbər. Maladis. Aferin, yaşına görə. Məlimə. Yaşına göre çok öğrenmişsin. Maladis. Məlim olan mənim kardeşim dedisin. Devam edin. Burada Ayan kimdi? Ayan Alməmmədova var. O da elini kaldır ama üzünü görmürük. Ayan mümkünse ekranını aç, kamera. O da bizim şagirdi. Altıda oxuyur. Ben altı tanıyorum. Evet, aferin Məmmə. Boynunda uşaq görür. Alməmmədova Ayan. Ayan buyur. Od nefesi diyarım. Ocağına Azərbaycan qurban, Azərbaycan. Əziz. Nara görürsün. Deməli. Kameranı aç, kameranı. Uğur gör de sen de deyirsin. Ayan. Ne oldu? Pervane müəllimə, Uğura sözü ver. Ayan sonra bak. Ayan Uğur danışı var. Uğur verin müəllimə. Gəl müəllimə. Uğur danışıb. Uğur, uğur. Ülvi müəllimə, Ülvi. Hə, Ülvi. Hə. Ülviyə söz verir. Ümidin qardaşı Uğur. Ümidin qardaşı, Ümidin qardaşı Ülvi. Ülvi eşidək səni. Salam müəllimə. Mən Ülvi Bəhzadə. Mən 43 saylı liseyin 6 sinifində oxuyuram. Nə gözəl. Mən bu Səbəxtiyar Vahabzadənin bayraq şeirini danışacağam. Torpağın üstünə kölgələr salan. Mənim varlığımın cilası bayraq, zəfərdən doğulmuş götüşdən qalan, qurdbaşlı bayrağın balası bayraq, üsnəyli bayrağın kölgəsində mən, qaraca torpağı vətən görmüşəm, zəfər güllərini dövr gəlimdən, bayraq ışığında bitən görmüşəm, bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurduma, öz hakimliyim,
Harada ecdadımın ayaq izi var. Bu zəfər bayrağım orada dikəlsin. Kestiği yerlerde dağlar yamazlar, onun huzuruna salama gelsin. Tarixdən qədimdir, zamandan qoca. Mənim bayrağıma sancılan hilal. Aləmə nur saçdı tarix boyunca. Məbədlər başına tac olan hilal. Daim ucalasan, savaş günündə əskər silahıyla səni tən görəm. Yalnız səfər salınmış şəhid önündə səni alqış üçün əyrən görüm. Sağ ol oğlum, çox sağ ol. Sağ ol, çox sağ ol. Çox, çox gözəl şeirdir. Əla. Ayan bayaqlar Ayanı eşitmədi. Ayan, səni dinləyək. Ayan, Aməmmədova Ayan buyur. 6-cı D sinif şagirdidir. Ayan nə oldu? Harda qaldın Ayan? Deyəsən bir işi var. Od nefesi od od ürekli od nefesi bir diyarımsan ocağına canım kurban Azerbaycan bu çağına bu çağı kurbanım Azerbaycan sen kurbanım Azerbaycan üzünden oku da oku üzünden oku hiç olmasa oku. Heyecanlandı. Bir hep yok olan şeydi uşaqlarda. Çok sağ ol Ayan. Teşekkür edirik. Yani uşaqlar kalan oldu. Şehir dememiş, şehir demek isteyen, ürek sözü demek isteyen. Belki yok. Aha. Demeli. Yani ben istiyorum. Mama. Kasım, Kasım zaten. Kasım, aha. Kasım sen dedin ki bayağı şehir yok. Ben ürək sözdən demək istəyirəm. Hə, buyur, buyur, ürək sözü eşitək, Qasım, buyur. Bütün müəllimələr buradadır. Kim? Müəllimələr buradadır, hamısı. Müəllimələr yox, hamısı burada deyil. Burada məktəbimizdən 4 dənə müəllimə var. Sənin müəllimən, ingilis dili müəllimən və tarix müəllimən buradadır. Mən müəllimən. Mən demək istəyirəm ki, mən fəxr edirəm ki, sizin də digər tarix, ingilis dil müəllimələrim var və həmin müəllimələr mənə layiq görülüb. Onlara çox təşəkkür edirəm. Nə gözəl, nə gözəl. Nə gözəl. Çox sağ ol oğlum. Çox sağ ol. Mədris verirlər mənə. Nə gözəl. Sağ ol oğlum. Çox sağ ol Qasım. Biz də sizlə fəxr edirik. Sən kimi və digər uşaqlarım, şagirdlərimiz var. Həqiqətən. Bu günləri mən görmədiyim çox uşaqlarımızı gördüm. Həqiqətən. Qəşəng. Azərbaycan sizin kimi uşaqların əlində olacaq. Düzdür. Təşəkkür. Gələcək onlarındır. Gələcək bu balalarındır. Pərvanə müəllimə. Bəli, bəli. Oxuyayım. Buyurun. Mən icazə versəz, yəni namazımın da vaxtı keçir. Tamam, belə... tamam. Yeməm, elə yekunlaşdırır Qafeli Məmmə. Daha uşaqlarla tədbirimiz... Hər kəs sözünü deyir. Bəli, mən həmişə demişəm, indi də deyirəm. Birinci insan bu dünyada ilk əvvəl özünü sevməlidir. Özünü sevirsə, o anasını da sevəcək. Özünü sevən insan vətənini də sevəcək. Ona görə birinci insan özünə hörmət qoymalıdır. Əgər özünə hörmət qoyursansa, demək sən qarşındakına daha hörmət qoyacaqsan. Mən sizin hamınızın gələcəyini çox gözəl görürəm. Vətənini sevən, xalqını sevən, torpağını sevən əsir, mübariz İbrahimov kimi qəhrəman görürəm. Sizə uğurlar arzulayıram. Bu, yeni uğurda olsun, düşərli olsun, arzu edirəm. Bir saat olacaqdır. Məktəbdə bir yerdə parti arxasında sizə dərs deyək. Sizi öpürəm, hamısı barıma basıram. Məllimə, bəs 3 saat olacaqdır. Mən 3 saat olacaqdır, məllimə buradadır. Yox, 3 saat eləmir, yox elə məllimə. Məllimə, mən mübariz İbrahim yavaş şeir yazmışam. Uğur, sonraki görüşmələrimizdə oxuyarsın. Artıq bu günləri tədbirimizi yekunlaşdıraq, uşaqları da çox yormayaq. Otel məllimə. Çox sağ olun, təşəkkür edirik. Bugün sağ olun, müəllimə. Sağ olun, müəllimə. Bizə vaxt ayırdı. Təşəkkür edirik, müəllimə. Sağ olun, müəllimə. Müəllimə, təşəkkür. Sağ
Çok sağ olun Fatma müəllimə. Çok sağ olun Fatma müəllimə. Sağ olun müəllimə. Herkese teşekkür ederim uşaqlar inşallah. Görüşdən sonra görüşmək. Sağ olun müəllimə. Sağ olun müəllimə. Sağ olun müəllimə. Sağ olun müəllimə. Sağ olun. Eliniz mübarək. Eliniz mübarək. Mübarək.